Salam, hər vaxtınız xeyir olsun. Bu səhər mən biraz təkəbbür haqda düşünürdüm. Düşünürdüm necə dağıdıcı effekt gətirə bilər təkəbbür mənim həyatıma. Necə o doğrudan ruhani həyatımı dağıda bilər. Necə o mənim qabiliyyətimi kəsə bilər. Lütf qəbul etmək qabiliyyətimi. Rəbnə ünsiyyət qabiliyyətimi, Rəbbə göz dikmək qabiliyyətimi, Rəbdən gözləmək qabiliyyətimi, təkəbbür bunları zəhərləyə bilər. Lukanın müjdəsi 18-ci fəsil 9-cu bənd yazılıb. Özlərinin salih olduğuna güvənib, başqalarına xor baxan bəziləri üçün də İsa belə bir məsəl çəkdi. Və sonra təbii ki, məsəl var, amma istəyirəm bu cümləyə fikir verək. Özlərinin salih olduğuna güvənib, başqalarına xor baxan. Mən öz salihliyimdə, öz düzlüyümdə əminəm. Başqalar isə məndən aşağıdadır. Təkəbbür. Düşünürəm ki, təkəbbür eləcə də bu cür ola bilər. Ki, mən yəni öz içimdə və bunu göstərirəm ki, elə bir ki, özümdən zəhləm gedir. Amma başqalarına qarşı yenə xor baxıram. Yenə həddən artıq çox tələbkaram. Bu da təkəbbürdür. Təkəbbür təkcə mənim özümə qarşı münasibətim deyil, təkəbbür başqalarına qarşı olan münasibətdir. Mən xor baxıram insanlara və bu mənim qulağımı bağlayır, mən eşidə bilmirəm. Düşünürəm ki, mənim ruhani əqlim o qədər dumanlı ola bilər. O vaxt ki, təkəbbür həmən ruhani əqlimi doldurur. Yəni, bir fikir, bəlkə bir fikirdən başlaya bilər. Və o fikir bəlkə müqayisədən başlaya bilər. Mən baxıram insana, bəlkə baxıram vaizə, xidmətçiyə, bəlkə sadəcə hansısa bir insana və çalışıram müqayisə eləməyə onu və özümü, onun uğurlarını, mənim uğurlarımı. Onun həyatını, mənim həyatımı və bəlkə yəni başqa şeyləri, amma müqayisə. Bəlkə sadəcə çalışıram ölçüm o insanı, nə dərəcədə o yaxşıdır. Bu dağıda bilər. Bugün düşünürdüm, mən qorumalıyam özümü təkəbbürdən. Yəni, biz qorumalıyıq öz əqillərimizi bundan, öz ürəklərimizi, öz qəlblərimizi biz qorumalıyıq bundan. Çünki bu doğrudan dağıda bilər. Bilirsiniz, belə bir şəkil təsəvvür eləmişəm. Şlaqbaum şəkili. Ki, bir fikir gəlir kimsə haqda, hansısa qrup insanlar haqda, hansısa fərd haqda. Orada şlaqbaum var mənim əqlimdə, mənim qəlbimdə. Ki mən o fikri buraxmayana kimi, birinci soruşum, sən təkəbbür deyilsənmi? Sənin təkəbbürlə bağlılığın yoxdurmu? Bu müqayisə üçün deyilmi? Bu kiminsə həyatını ölçmək üçün deyilmi? Çünki əgər sən olsan, mən səni buraxmaq istəmirəm. Gəlin bugün düşünək biraz təkəbbür haqda, düşünək onun dağıdıcı effekti haqda və gəlin düşünək, Rəbb bizə bu qabiliyyəti verib ki, biz öz ürəyimizi qoruyaq. Məncə təkəbbür o şeydir ki, biz doğrudan da yoxlamalıyıq hər zaman, gələn şey o deyilmi?
gələn şey oradan gəlmirmi? Rəbb xeyir dua versin sizə.